Polis Salih Rüstəmli müdafiə aksiyasının iştirakçılarını saxlayır. Salih Rüstəmli həbsdən buraxılması tələbilə 40 gündür acılıq edib. Fransada yaşayan jurnalist Qənimət Zahid tərəfindən aksiya 15 dekabr günorta fəvvarilər meydanında təyin edilib. Salih Rüstəmliyə azadlıq, öldürmə azad edib. Şarları səsləndirən adamlar meydana daxil olan kimi polis onları saxlayır. Salih Rüstəmliyə azadlıq! Salih Rüstəmliyə azadlıq! Sözünüzü deməyə imkan vermirlər. Salih bəy ölə bilər. Bu gün onun son günü ola bilər. Salih bəy Qarabağ fərzinə azadlıq tələb edir. Bir aksiyaya gəlmişdir. Siz niyə saxlayırlar aksiyayı? Siz azadlıq tələb edirsiniz. Sadəcə İlham Əliyev ölkədə söz azadlığını tanımaq istəmir. Əziz Əliyev! Azadlıq! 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 Yavaş yavaş kaybet. Azərbaycanda öz vətəndə bu cür ölümə tərk edilməməlidir. Salih bəyə azadlıq tələb eləyirik. Hüseyin Əsəfə, azadlıq tələb eləyirik. Azadlıq tələb edirik ki, 41-ci günü də azadlıq keçirir. Hakimiyyət onu susuz yerə həbs etdirib, şərliyib, həbs etdirib. Adın soyadı. Hansı bölməyə aparıblar bilmirəm. Ya 39-a aparacaqlar ya 9-cu bölməyə. Mən doktor deyirəm onu. Gazı verin, sarı tərəfdən. Gazı verin, sarı tərəfdən. Gazı verin, gazı verin. Gazı verin. Salih seni azatlar. Salih seni azatlar. Şimdi ben seni azatlar. Salih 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 se
Bağla. Bağla. Bağla yanı. Hazırda dövlət başçısı İlham Əliyev siyasi qərar verməlidir ki, məsəl üçün Ali Məhkəmənin plenumuna müdafiəçilər tərəfindən ünvanlanmış əlavə kassasiya şikayətinə baxılsın və iş nəhayət öz ədalətli həllinə qovuşsun. İki nəfər qoymurlar, imkan verirlər bir yerə. Bu adam nerede bu? Ona kadar da çekmiyor. Muharbe değil, ne olursun? Hangi tehlike? Ateş etmiş. Azlı suyu yazmıyor.